Salam. Bugünkü mövzumuz Google SketchUp proqramıdır. Bu proqram SketchUp proqramı deyə də adlandırıla bilər. Və bu proqram sadə 3 ölçülü obyektləri modelləşdirmək üçün istifadə olunan bir proqramdır. Proqramın 2 versiyası mövcuddur. Pulsuz və pullu. Pulsuz versiyası məhdudlaşdırılmış şəkildə olur. Pullu versiyası Google SketchUp Pro proqramıdır. Və bunun da özünün müəyyən yeni versiyaları yarandıqda artıq köhnə versiya istifadəçilərə ödənişsiz, yəni pulsuz şəkildə təqdim olunur. Ekranda gördüyümüz Google SketchUp proqramının baş pəncərəsidir. Və 4 əsas hissədən ibarətdir. Menyu zolağı, alətlər zolağı, modelləşdirilmiş pəncərə və yaxud da modelləşdirmə pəncərəsi deyilir və status bar və yaxud da status olaraq da demək olar. Və biz bu alətlərin hər birinə nəzər salacaq. Əvvəlcə ekranda modelləşdirilmiş modelləşdirmə pəncərəsində yaşıl, mavi, yaşıl və qırmızı rəngdə 3 düz xəttin görürük və bu düz xətlər hər biri koordinat müstəvisinin x, y, z xətlərini ifadə edir və bu xətlərin köməklə biz müstəvi fiqurları təzad fiqurlarına asanlıqla çevirə bilərik. Bunun üçün əsas primitiv alətlərdən istifadə olunur və eyni zamanda digər alətlərin köməklərlə bu prosesi biz həyata keçirə bilərik. 4 əsas primitiv alət vardır. Düz xət, yəni line, rectangle, düzbucaqlı, circle, dairə və arc, çevrə. Yəni bunun vasitə çevrə və ya da kursu çəkmə mümkündür. Biz düz xat vasitə alətini seçməklə biz işçi sahədə, daha doğrusu modelləşdirmə pəncərəsində düz xat çəkə bilərik. Bu şəkildə. Və yaxud da biz buradan rectangle alətini seçməklə gördüyümüz kimi bayaq ki qələm şəklini aldı və onu koordinat başlantısına gətirməklə mausus olunur bası saxlayır və bir düzbucaqlı şəklini çəkə bilərik. Və bu düzbucaqlını çəkdikdən sonra biz bir də dairəni seçdirməklə dairə çəkək. Daha sonra isə bu iki ölçülü fiqurlar, necə iki ölçülü fiqurlar çevirmək lazım olduğunu müəyyənləşdirir. Bunun üçün bizə yalnız bir alət lazımdır. Bu alət pul, itələr dart düyməsidir. Pul, yəni itələr düyməsi vasitəsilə biz iki ölçülü müstəvi fiqurunu, iki ölçülü fəza fiqurunu çevirə bilərik. Belə ki, bu alət lazım fiqurun üzərinə gətirdikdə fiqur üzərində xırda nöqtələr əmrə gəlir. Və mahsus olmaq, başlı saxlamaq, şaqlı istiqamətdə biz bunu hərəkət etdirsək, artıq fiqur düzbucaqlı şəkildən də yox, düzbucaqlı polipid şəkildə ekranda təqdim olunacaq bizə. Və eyni zamanda circle dairəni biz analoji qayda şaqlı istiqamətdə hərəkət etdirsək, artıq silindir ekranda əks olunacaqdır. Deməli, bu alət, yəni pul aləti, sadə iki ölçülü fiqurları mürəkkəb fəza fiqurlarına çevirmək üçün istifadə olunan alətdir. Biz istənilən aləti bir yerdən başqa yerə hərəkət etdirmək üçün move alətindən istifadə edirik. Bunun üçün əvvəlcə select vasitəsilə, select əmri vasitəsilə obyekti seçirik. Daha sonra move vasitəsilə onu hərəkət etdiririk. Və burada biz tutaq ki, bu düzbucaqlı polipedin bu hissəsini rəngləmək istəyirik. Bunun üçün seçilir. Select vasitəsilə həmin hissə seçilir və bu hissəni, yəni rəngli hissəsini klik etdikdən sonra açılan siyahdan istədiyimiz rəngi seçə bilərik. Burada rəngin müxtəlif çağrıları mövcuddur. Artıq bizə təqdim olunmuş siyahdan bir rəngi seçək və həmin aləti həmin hissəyə getirək. Mausun sol düyməsini bir dəfə klik etməklə həmin üz hissəyə artıq həmin alətlər zolağındakı rəngi şəklini alacaqdır. Və biz əgər istəyirik ki, tutaq ki, həmin bu rəngli hissəni silək. Bu zaman mausun göstəricisini alətlər zolağının eraser, yəni pozan və yaxud da lastik də deyilər rus dilində bu aləti seçməkdir və yaxud da mausun sağ düyməsini üzərində udayıcı əmri verməklə
Biz həmin səslə də qeyd edək ki, bu üz sildik bu zaman. Yəni, həmin figurun ön hissəsini üzünü sildik, amma çərçivəsi qaldı. Biz həmin ön hissəni geri qaytarmaq üçün biz yenə rigdən cıldan girib həmin səni bir daha yenə çəkməliyik. Və qeyd edim ki, burada başqa... Bax, bu orbit düyməsi əmri vasitəsilə biz müxtəlif 3D formatında hərəkət etdirə bilərik mövcud kameranı. Baxın, bax, bu şəkildə hərəkət etdirə bilərik. Və bu aləti seçdikdə, yəni pan düyməsinə basıqda panoramlı yer dəyişmə etməklə biz yenə baxa bilərik ki, müxtəlif şəkildə, müxtəlif formada təqdim etdiyimiz figura. Və bu miqyas vasitəsi ilə, yəni zoom vasitəsi ilə biz koordinat oxlan üzərini gətirməklə bunu həmin ölçüləri böyülüb kiçildə bilərik. Zoom extent vasitəsi ilə isə deməli, mövcud modeli tam ekran boyu basdıqda, tam ekran boyu artıq biz onu görünən etdik burada yaşayan bütün alətlərin. Və gördüyünüz kimi, burada bu əmrlərin bəziləri bu gördüyünüz menyudakı əmrlərdən siyahıda öz əksini tapmışdır. Biz yaddaşa bilmək istəyirsə mövcud yaratdığımız faylı və fayl menyusundan biz saxlanit və yaxud save əmrini verməklə müəyyən ad qoyuruq və yaddaşa veririk. Və yaxud da yeni sayfa açmaq istəyirsə, burada open, open əmrindən və yaxud da əmrindən istifadə edirik. Mövcud sayfanı açmaq istəyirsə, artıq əmrindən istifadə edirik. Yəni, burada müxtəlif bəzi, bax, 3D modeli var burada. Burada bəzi əmrlər, bax, buradakı alətlərdəki, alətlər zolağındakı bəzi əmrlər burada menyularda eyni zamanda öz əksini tapmışdır. Bir daha qeyd edək ki, bugünkü mövzumuz Google SketchUp proqramı və onunla tanışlıq edin.